Davam edirik vətən müharibəsində şəhidləri hər kəsin qəlbində özünə bədi məskən saldı. Hər bir şəhidin doğum günündə onların xatirəsi doğmaları ilə yanaşı bütün Azərbaycan xalqı tərəfindən böyük qürur hissi ilənlənir. Belə şəhidlərimizdən biri də Ağstafa rayonunun Qara Həsənli kənd sakini Orxan Babayev idi. Bu gün onun 20 yaşı tamam olur. Orxan rəhmətli, Allah rəhmət eləsin, bir daha deyirəm. İşəkdən də passyanı bura durub işə gətirdin. Ustaya gətirdin. Belə ona görə də biz burada onun adına bu bulağı Şəhid Orxan Babayevun adına olan bulaq təsadüfən bu məkanında tikilməyib. Yaxınlıqdan axan suvarma kanalı yeni inşa olunanda Orxan sementi hələ bərkiməmiş özünün adını bura yazıbmış. Həmin yazı bu gün də olduğu kimi qalır. Füzuli döyüşlərində, Xocabənd döyüşlərində, Cəbrail döyüşlərində iştirak edib. Muharibənin qutarmasına bir gün, hətta saatlar qalmış vətən uğrunda şəhid olub. Pocənət istiqamətində döyüşlərdə döyüş zamanı komandirin tapşırığını yerinə yetirərkən düşmənin hərbi texnikasını öz silahı ilə qranat atan silahı ilə məhv edib və özünü vurmuşdurlar Fizuliddin Xocavəndə qədər döyüş yolu keçən qəhrəmanımız Şuşa azad edildikdən bir gün sonra Noyabrın 9-unda Xocavənd istiqamətində döyüşlərdə şəhidlik zirvəsinə yüksəlib. Bir neçə yaralı əskər yoldaşlarını döyüş meydanından xilas edib. Doğum günündə onun məzarını ziyarətə gələnlər arasında dostları, doğmaları ilə yanaşı müəllimləri də var idi. Oxuduğu məktəbin önündə kəndin digər şəhidlərinin fotoları ilə bərabər artıq Orxanın da şəkli var. 43 gün o, o müharibədə iştirak elədi və 44-cü gün e, o e, vətən uğrunda gedən müharibədə şəhid oldu. O özü Minamyotçu idi. O Minamyotla e, deməli Minamyotu e, atan zaman 2 tankı məhfəliyibdi, 1 BMP-ni məhfəliyibdi. Orxan Əbayev Noyabrın 11-də Qara Həsənli kənd qəbristanlığında dəfn edilib. Ölümündən sonra o Vətən uğrunda, Xocavəndin azad olunması və Füzulinin azad olunmasına görə medallarla təltif edilib. Ruslan Əhmədov, Aysən Ələkbərova, Vaqif İbrahimxəlil İTV xəbər Ağstafa